Rusiyalı mütəxəssislər xərçəng yaradan virusların adlarını açıqlayıblar. Siyahıda ilk yerdə hepatit B və hepatit C virusları gəlir. Alimlər bildiriblər ki, bu viruslar bəzən qaraciyər infeksiyası yaradır ki, o da sonda xərçəngə çevrilə bilər. Kapoşə sarkoması ilə əlaqəli herpes virusu, qan damarı xərçəngi və iki növ limfoma riskini artırır deyə onlar bildiriblər. Həmçinin 200-dən çox qrupdan ibarət olan insan papilloma virusunun təxminən 13 növünün onkogen olduğu sübut edildi. Onlar uşaqlıq boyunu, vulva, qadın və kişi cinsiy orqanları, badamcıq və ya dil xərçənginə səbəb ola bilər deyə alimlər bildiriblər. Mütəxəssislər insan immun çatışmazlığı virusuna yoluxmuş insanların da immun sistemi zəif olduğundan xüsusilə sarkoma və limfoma olma riskinin yüksək olduğu barədə xəbərdarlıq ediblər. Siyahada insan T limfotrop virusunun da adı var. Bildirilir ki, bu viruslar leykositlərin bir növü olan T hüceyrələrini yoluxdurur, lekimiya və ya limfomaya səbəb ola bilər bilir. Siyahıda sonuncu yerdə Epstein-Barr virusu gəlir. Bildirilir ki, bu virusa yol xanlarda əksər vaxt heç bir simptom olmur. Virus mononukleoz və viral menenqitdən pnevmoniya qədər digər daha ciddi xəstəliklərə səbəb ola bilər. Mütəxəssislər xərçəngi ilkin mərhələdə müəyyən etmək üçün risk altında olanları HIV, sifilis, hepatit B və C virusları, yüksək onkogen riskli HPV, Epstein-Barr virusundan müayinələrdən keçməyə çağırıblar. Elm adamları onu da əla deyiblər ki bu viruslardan hər hansı birinə yoluxmaq mütləq şəkildə xərçəng xəstəliyinə yoluxmaq anlamına gəlmir.